xanım, bəlkə bu ingredientlər burada olmuşkən bir salat hazırlayım. Bəh-bəh, sərin salat əla olar. Yox, bu sərin salat deyil, bu isti salatdır. Maraqlıdır, bəs bu isti salat üçün bizə nə lazımdır? Funçoza salatı üçün bizə ilk öncə funçoza, kök, soğan, rəngli biberlər, xiyar, toyuğun filesi, qızartmaq üçün duru yağ və balsamik sos lazımdır. Süfrəyə verdikdə isə üzərinə ağ küncüt əlavə edirik. Mən küncütü əvvəlcədən qovurmuşam. Həbibə xanım, elə isə başlayaq. Həbibə xanım, funçozanın üzərinə niyə isti su əlavə etdiniz? Funçozanın üzərinə ona görə qaynar su əlavə edir ki, funçoza makaron kimi bir yeməkdir. Yəni, bunu bişirmirik, sadəcə isladırıq, ağzına qapaq qoyuruq, tam dəm alır, yəni bir-birindən aralanır, bişir isti suyun içində və daha sonra süzürük, istifadə edirik. Həbibə xanım deyir ki, funçoza Asiya mətbəxinin bahalı yeməklərindən sayılır. Artıq salatımız hazırdır. Siz də fərqli dad istəyirsinizsə, funçoza hazırlaya bilərsiniz. Belə, nuş olsun.